Son vaxtlarda ümumiyyətlə ölkənin hər yerində olduğu kimi bizim rayonda da nişan lağvi ilə əlaqədar olaraq müraciət edənlər çoxdur. Xüsusilə müraciət edənlərin əksəriyyəti həm də aliment tələb edir. Şəxsən bizim hakimlər tərəfində bu məsələyə çox real baxılır. Yaxşı olar ki, nişan ləğvi ilə əlaqədar aliment tələbi verildiyi halda da aliment tələbi birinci təmin olunsun. Çünki buna müraciət edilən iddiasının ciddi ehtiyacı var. Və onu da əlavə etmək istəyərdim ki, arzu edərdim, bütün dünyada olduğu kimi, dünyanın əksər ölkələrində aliment fondu dövlət tərəfindən yaranıb. Bizim də iqtisadiyyatımız buna tam cavab verir. Bizim də yəni qanunlu vericilikdə belə bir qanunun əlavə olunması, qanunun qəbul edilməsi yaxşı olardı.